Bir ay ərzində demək olar ki, hər gün müsahibə verirəm. Hər dəfə sual verirlər ki, Türkiyənin fon altları sizdə nə gəzir? Cavab verməkdən yorulmuşam. Peykiniz var, açın, baxın. Publika az xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Baxın, fon altlar havadadır, ya yerdədir. Hər kəs bilir ki, təlimlər üçün gəlib və yerdədirlər. Müharibə başlayanda qalıb. Türkiyə qardaşlarımız onları mənəvi dəstək üçün saxlayıb. Əgər bizə qarşı kənardan aqressiya olarsa, fon altları görəcəklər, o vurğulayıb.